təhsil sayəsində uğur qazanmış bir çox qabaqcıl ölkələrində ibtidai siniflərdə dərs deyən müəllimlərə köməkçi müəllimlər təyin olunur. Həmin köməkçi müəllimlər tədris prosesində təşkilati işlərdə və zəif nəticə göstərən şagirdlərin yazı və digər bacarıqlarının formalaşmasında əsas müəllimə kömək eləyir. Belə olduğu təqdirdə əsas müəllim tədris prosesi zamanı diqqəti daha çox təlimə yönəldir. Bununla da həm də köməkçi müəllim tədris prosesinin birbaşa iştirakçısı olmaqla öz sahəsində böyük təcrübə və səriştə əldə edir. Bəs bu işə hansı müəllimlər cəlb olunur? Bəzi ölkələrdə ali məktəbi bitirərək müəllim olmaq istəyənlər könüllü formada heç bir məvacib almadan yaxud çox az maaşla bu işə cəlb olunur. Maraqlısı odur ki, bu ölkələrin orta məktəblərində müəyyən olunmuş müddətdə müəllim köməkçisi, yəni assistent kimi çalışmadan birbaşa müəllim vəzifəsinə qəbul olmaq mümkün deyil. Əlbəttə, bu qaydalar həm məktəblərdə çalışan müəllimlərin statusunu artırır, həm də işini yüngülləşdirir. Bəs bizim ümumi təhsil müəssisələrində müəllim köməkçilərinə ehtiyac varmı? Qeyd eləyək ki, hazırda ölkəmizdə bir neçə özəl məktəb və liseylərdə köməkçi müəllim fəaliyyət göstərir. Belə məktəblərdən biri də Xəzər Universitetinin Dünya Məktəbidir. Assistent müəllim müəllimlə birgə fəaliyyətə başlayır. Birinci sinifdən dördüncü sinifə qədər. Xüsusilə ibtidai siniflərdə assistent müəllimlər tədrisdə nisbətən geri qalan şagirdlərə müəllimlə bərabər köməklik göstərir. Bilirik ki, bugün kurikulum üzrə dərslərimiz keçirilir və həmin dərslərdə uşaqlar müəyyən fəaliyyətlərini portfoliyalarda hazırlayırlar. Bu işlərdə şagirdlər özləri öz qiymətləndirmə tapşırıqlarını, digər tapşırıqlarını papkalarda yığmalıdırlar. Bu işdə xüsusilə assistent müəllimlərinin köməyinə ehtiyac var və bu vərdişlərin formalaşmasında bilavasitə assistent müəllimlər köməklik göstərir. Bundan başqa texniki işlərdə bilirsiniz ki, biz indi oyunların hamısının tədris prosesində dərsləri oyunlarla qururuz. Bu oyunların təşkil edilməsində, oyunların keçirilməsində müəllimə dəstək göstərən assistent müəllimlər vaxta qənaət edir. Dünya məktəbində assistent müəllim kimi işləyən Aydan Əzizli 2 ildir ki, bu vəzifədə çalışdığını bildirir. O, uşaqların gündəliklərinin yazılması, ev tapşırıqlarının verilməsi, valideynlərlə ünsiyyət, cədvəldəki dəyişikliklərlə bağlı məlumatı şagirdlərə çatdırmaq və digər işlərin onun öhdəliyinə düşdüyünü deyir. İşimin mahiyyəti uşaqlara mənəvi cəhətdən kömək eləmək, tədris prosesində olan çətinliklərini aradan qaldırmaq. Bəzən bəzi uşaqlar fərdi yanaşma tələb edirlər, bu barədə onlara kömək etmək. Eyni zamanda yeməkxanaya gedərkən, gələrkən, başqa dərslərə gedərkən onlara kömək etmək, onları məktəbdə qəbul etmək və yola salmaq. Bundan əlavə də bəzən uşaqların emosional olaraq problemləri olur. O zaman ilk, yəni mən onlarla danışıram, vəziyyəti öyrənirəm. Bəzən sağlamlıqlarında hər hansısa bir problem olanda onları həkimə aparıram. Bundan başqa da ev tapşırığı qovluqlarının hazırlanması. Bizim müxtəlif portfoliyalarımız var, qiymətləndirmə portfoliyosudur. Bunların hazırlanması mənim işimə aiddir. Paytaxt məktəblərinin birində çalışan ibtidai sinif müəllimi Firəngiz Mehdiyeva bildirir ki, sıxlıq olan siniflərdə vaxt bölgüsü ilə bağlı çətinliklərlə üzləşir. Xüsusən ibtidai sinifin ilkin mərhələsində şagirdlərdə yazı və oxu vərdişlərini aşılamaq onların məktəbə adaptasiyası vaxt itkisinə səbəb olur. O, bütün bunlara baxmayaraq işlərinin öhdəsindən gəldiklərini deyir. Elə uşaq var ki, onlar gec adaptasiya olur məktəbə. Onlarla fərdi yanaşma, fərdi işləmək daha vaxtı çox tələb eləyir. Bu baxımdan da assistent müəllimlərin olması işimizi biraz yüngülləşdirərdi. Ondan sonra test yazıları veririk. Bunların hər gün yoxlanması, onların nəticəsini assistent müəllimi olsaydı, bunları daha bir tez bir zamanda biz onlara cavablarını verərdik. Məsələyə aydınlıq gətirmək məqsədi ilə təhsil eksperti Etibar Əliyevin də fikirlərini öyrəndik. Etibar Əliyev deyir ki, ibtidai siniflərdə müəllim köməkçisinin olması tədris prosesinə müsbət təsir göstərir. Azərbaycan orta məktəblərində, xüsusilə ibtidai təhsil pilləsində köməkçi müəllimlərə ehtiyac duyulur. Bu, ondan irəli gəlir ki, həm bir müəllimə düşən fənlərin sayı çoxdur, həm şagirdlərin komplektləşməsinin səviyyəsi yuxarıdır. Yəni, elə siniflər olur ki,
30-40 şagird olur və bir müəllim dərs müddətində şagirdlərə fərdi yanaşa bilmir. Ona görə də köməkçi müəllim burada əsas müəllimə öz dəstəyini verməklə tədris prosesinin fərdləşməsinə yardımçı ola bilər. İtibar Əliyev onu da qeyd edib ki, kurikulumun qoyduğu tələblərdən biri də şagirdlərdə yeni bacarıqların formalaşması, hər bir şagirdə fərdi yanaşma, yəni təhsilin şagird yönümlü olmasıdır. Bu baxımdan müəllim köməkçiləri səmərəli dərsin təşkilində yardımçı ola bilərlər. Kurikulumun hal-hazırda məktəb qarşısında qoyduğu tələblər çox şaxəlidir. Burada bir mənalı olaraq şagird portfoliolarının qurulmasının böyük əhəmiyyəti var. O, şagirdin bir növü bioqrafiyasını sistemləşdirən bir prosesdir və burada bu işi köməkçi müəllimlərə həvalə etmək mümkündür. Digər tərəfdən kurikulumlar şagirdlər tərəfindən yeni bacarıqların mənimsənilməsi məsələsini gündəmə gətirib və yeni bacarıqların mənimsənilməsi prosesində köməkçi müəllimlərin də rolu danılmazdır. Əlbəttə ki, bir sıra texniki məsələlərdə müəllimə kömək etməklə onlar müəllimin əsas vaxtının tədris prosesinə sərf olunmasında bu işin böyük əhəmiyyəti ola bilər. Ekspertin fikrincə, könüllülük prinsipi ilə çalışan müəllim məktəb və məktəbşünaslıqla daha yaxından tanış olacaq. Bu baxımdan həmin müəllimlərin müəllimləri işə qəbul müsabiqəsində əlavə üstünlükləri ola bilər. Etibar Əliyev həmçinin bildirib ki, belə müəllimlərə imtahanda güzəştlər də etmək olar. Bu, onların könüllü şəkildə məktəblərə cəlb olunması üçün həm də bir stimuldur. Köməkçi müəllim ilk mərhələdə könüllük prinsipinə əsaslanmalıdır. Köməkçi müəllim olmaq istəyənlər tədrisin daha yaxşı mənimsənilməsi, eyni zamanda əsas müəllimin təcrübəsinin əks etməklə əsas müəllim olmaq hədəfinə can ata bilər. Çünki köməkçi müəllim gələcəyin əsas müəllimidir. İstər müəllimlərlə, istərsə də ekspertlə apardığımız söhbətlərdən o yanayətə gəlmək olar ki, köməkçi müəllimlərin məktəblərə cəlb olunması təhsilin keyfiyyətinə müsbət təsir göstərər.